Yeni klinikanın ürək damar cərrahiyyəsi şöbəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfi daxilində ilk dəfə ürək daxili törəmə və ürək damarında ciddi darlıq olan xəstənin əməliyyatı uğurla həyata keçirilib. Tənginəfəslik şikayətləri ilə tibb müəssisəsinə müraciət edən 68 yaşlı pasientdə iri ölçülü ürək daxili törəmə və ürək damarının birində ciddi darlıq olduğu aşkarlanıb. Ürək damar cərrahiyyəsi şöbəsinin müdiri Dr. Nicat Süleymanov və Dr. Nihat Süleymanzadə tərəfindən həyata keçirilən əməliyyat zamanı mitral qapağın qarşısını bağlayan ürək daxili törəmə çıxarılaraq müşahidə olunan ciddi darlıq aorta koronar şuntalama əməliyyatı ilə aradan qaldırılıb, çıxarılan törəmə patohistoloji müayinəyə göndərilib. Stasionar şöbədə müalicə alan xəstə bir həftə sonra ambulator müalicə üçün evə yazılıb.